Bugün yeni qədəm qoyduğumuz 94-cü ilin 10-cu günüdür. Dayandığımız torpaqlar, operatorumuz Seydağa Mövsümlü, Etibar Şirinalı çəkiliş qrupumuzla gəlib dayandığımız bu torpaqlar bir müddət qabaq erməni işğalı altında idi, erməni quldurlarının ayağı altında sızıldayırdı. İndi isə torpaqlarımız barıt qoxusu versə də bu torpaqlar Radis torpağı azad nəfəs alır. Və biz burada gəzdikcə, müşahidələr apardıqca, Vətənin mərd oğullarının dəli nərələri qulağımızda səslənir. Ümid edirik ki, bu torpaqlara bir də yad nəfəs dəyməyəcək və bu torpaqda ancaq yaxşılar göyərəcək. Və bütün bu müşahidələrimiz bir də bizə onu xatırladır ki, bu torpaqları, bütün torpaqlarımızı erməni quldurlarından təmizləyəcəyimiz gün anbanı yaxınlaşır. Cəzanın da ölçüsü olar da insana qarşı, evə qarşı. Sən görürsən bir necə yandırıblar. Yəni, ilk növbədə millətin, xalqın içində alistlər olmalıdır. Hansı müharibə olsun. Bu ismində yoxdursa, elə bunun axırı çox olacaq. Biz bu ağrını çəkəcəyik, bu evlərimizi düzəldəcəyik, bizim burada uşaqlarımız da oynayacaq, bizim burada analarımız da toy barəmə edəcək. Amma o düşmənçilik, o qisas, o ki, onlar ki, bizə Mən sözü də kəsirəm. Həmkar kimi bəlkə sizə belə bir sual verəyim yerə gəlmişəm. Bəlkə elə bunun özü yaxşıdır ki, bizim onlara nifrətimiz yaddan çıxmaz olsun. Biz onların vəkillərini yaddan çıxartmayaq. Necə ki, ötən tarixlərimizi yaddan çıxartmışdı, biraz arxancılığa yol vermişdi. Mən bir dəvə Girovuna söhbət eləmişəm. Deyirəm ki, nə əzsiniz burada? Deyir, sizi öldürüb topuqlarınızı alacaq. Məsələn, çox böyük binamız yoxdur ki, Çox böyük yaddaşlıqdır ki, ermənilərin 88-də üzüqləri bizə elə verilərini unudasın. Bu unudanlara qarşı da mənim öz aləmdə mübarizə tədbir olmalıdır. Yəni, bunu yaddan çıxartmaq. Məsələn, mən cəsarətlə deyə bilərəm ki, bu xalqın milli ordusu bizim əvvəli düşmənlərimiz. Yəni, onu yadından çıxardan adam, Harvard uşağını yadından çıxardır, 8-in bir tarixi yadından çıxardır. Bu dəqiqə gedir, Stefanakertdə bizimkilər oturur.